vaxtınız xeyir, xoş gördük sizi. Bugün sizinlə gavalı sousu hazırlamaq istəyirəm. Və bunun üçün bizə belə uzun-burun gavallar olur. Onlar cürəbəcür olur. Şirini, turşu şirini, tam turşu, tam turşundan əlbəttə ki, kemal hazırlayırlar Gürcüstan mətbəxindən. Mən isə bu cürə gavalıdan sous hazırlayıram. Onu sizinlə paylaşmaq istədim. Bu sousun içinə nanə. Məndə yarım dəstə gedəcək, çünki gavalım da çox deyil, hardasa yəqin yarım kiloqram tumsuzu olacaq. Sarımsaq, duz istiyot, acı istiyot, şirin istiyot və turşuluğu az olsa sirkə əlavə eləyəcəm. Baxın, çərtirik böyründən və tumunu çıxardırıq. Yəni, gavallarımızı təmizlədik. Çəkməyə ehtiyac yoxdur, ağzınızın tamına güvənəcəksiniz. Bir baş sarımsaq, onu da təmizlədik. Nanəni də yarım dəstə yuduq, təmizlədik, yığdıq qırağa. Gavalları tökdük qazana, içinə su əlavə eləmirik. Qoyuruq, yavaş-yavaş öz suyunu buraxır. Ancaq qapağını örtmək lazımdır. Yəni, lap az atəşdə. Haradasa bir 10 dəqiqədən sonra açacaqsınız, görəcəksiniz, baxın, nə qədər suyunu buraxıb və bunu yenə də həmin suyunun içində bir 5-10 dəqiqə bişirin. Yəni ki, yumşalsın, qabığı yumşalsın ki, biz onu blenderlə əzəndə orada parçacıqlar qalmasın. İndi bir başqa qaba boşaltdım və qoydum bir azacıq soyudu belə ki, blenderim xarab olmasın, yoxsa elə qaynar-qaynar da çalmaq olar. Və bunu qəşəcə çalıram. Gördüyünüz kimi çalındı üzərinə doğradığım nanəni, yəni ki, onu biraz doğrayıram iri-iri, sonra isə blenderə əzirəm. Bu əl blenderi olmasaydı nə edərdik valla? Hə, daha sonra üzərinə sarımsaq əzəndən sıxdım. İstəyirsinizsə sıxmaya da bilərsiniz, doğraya bilərsiniz. O sizin istəyinizə bağlıdır. Amma əgər pasta halında istəyirsinizsə, sonra bunu pizzaların üstünə, ya makaronun üstünə tökmək istəyirsə, əzsəz yaxşıdır. Onu da deyim ki, buradakı, deməli, bu cem halına düşmüş gavallar hələ istidir. Onu da ora qarışdırdıq. İndi duzumuzu, istiyotumuzu, siftə qara, sonra qırmızı, həm acı, həm şirin istiyot əlavə edirəm. Yəni ki, sizin damaq dadınıza görə, sizin istəyinizə görə acılığını, turşuluğunu, duzlu olub-olmamağını siz bunu təyin eləyəcəksiniz. O qədər bura əlavə eləyirsiniz. Duz, istiyot, acı istiyot, başqa heç bir şey əlavə eləmirik. Və hazırdır, bankalara tökürsünüz, hələ istidir. Mən də görürsünüz, iki balaca banka və bir kasa alındı. Bunu da sizə sabah və ya bir gün göstərəcəyim. Artıq hazırlamışam, montaj eləmək qalıb. Onu da eləyərəm, sonra göstərərəm. Baxın, belə bir sousumuz əmələ gəldi. Hə, qaldı nə? Qaldı ki, bu videonu paylaşarsınız. Xoşunuz gəldisə, kanalıma abunə olarsınız, rəylərinizi yazarsınız və sizə bol ruzu bərəkət, can sağlığı və səadət arzulayıram. Bir də ki, videonun altında bir yazı var açıqlamada. Onu oxusanız bəlkə mənə də xeyriniz dəyə bilər və ya haradasa kimsə sponsorluq etmək istəyər bu kanala. Çünkünü orada oxuyarsınız. Hələlik isə bu qədər. Sağ olun, sağlıqla qalın. Xudafiz, görüşənə qədər.